Devam söylediğimiz buraxılış imtahanı üstündesi göstermek növbəti bir açarı geldi. Belə deyirdim, Dövlət İmtahan Mərkəzinin yenicə çapdan çıxartdığı bu vəsait mütləq alın işləyir. İçərisində 20 sınav var. Sınavların hər birisində şəxsən özüm tanış olmuşam və birə-bir sualların tipi, forması bizə buraxılış imtahanı təqdim edilən suallarla eyniyyə təşkil edir. Bu həm 11-ci sinflərimiz üçün, eyni zamanda bunun 9 sinflərimiz üçün də nəzərdə tutulan variant var. İmtahanı bu 3 ay yarım, 4 ay qalan müddətdə mütləq bu kitabı alın, faydalanın və suallardan bir-bir dərk edərək tanış olun, sınavları işləyin. Eyni zamanda mən bunun üçün bildirim ki, bu kitabda olan sınavların video izahı bu günlərə etibarən bizim YouTube kanalımızda yayınlanacaq. YouTube kanalımız bəllidir, bir daha təkrar edim ki, Elnur Mehdili yazırsınız YouTube'da və bu kitabın video izahına baxırsınız. Amma şərtim var, öncə işləyirsiniz sınavları, dərk edərək işləyirsiniz və işlədikdən sonra isə mütləq bizim video izahlara baxın və uyğunlaşdırın. Görünən harada səhv etmişsiniz, harada düz etmişsiniz və mütləq işləmək vacibdir. Təşəkkür edirəm, inşallah hər birinizə üstünlüyünüzə arzulayıram. Minnətdaram.